Pulla mina yaxın minanı gətirib basdırmaq olmur. O deməli hardansa yuxarıdan qərar verilməlidir. Hərbi ekspert Azad İsazadə Azərbaycan ərazilərində müvəqqəti yerləşdirilmiş Rusiya sülh məramlılarının bir müddət əvvəl nəqliyyat vasitəsində aşkar edilmiş silah-sursat və Laçın şəhərində bir il əvvəl basdırılmış minalar haqqında danışıb. Ekspert silah-sursat məsələsinin separatçıların pul qarşılığında ruslardan almasını hamının başa düşdüyünü, ancaq 1000 ədəd minanın basdırılması üçün isə yüksək vəzifəli şəxslərin qərar verməli olduğunu deyib. Minə yaxın mina çıxdı Laçın rayonunda. 21-ci ildə istehsal olunmuş Rusiyada minalardır. Müharibə qutarıb 20-ci ildə. 21-ci ildə torpağa bastıran Rusiya minalar hardan gəldi ora? İkinci fakt. Sülh məramların maşınından silah çıxdı. Təsəvvür edirsiniz, sülh məramlını Azərbaycan ordusu saxlayıb maşını yoxlamağa ixtiyarı yoxdur. Deməli, nə boyda mürəkkəb əməliyyat keçirilib və 100% məlum idi ki, o maşında silah var. Söhbət agenturadan gedir, peykdən gedir, hardansa baxmışıq, bayraqlar görüb necə o silahı maşına yerləşdiriblər. Və çox güman ki, bizim xüsusi təyinatlar təzyiq göstərib və məcbur edib, o sizi məni saxlayıb bagajnikimizi yoxlaya bilərlər. Sülh məramlının bagajnikini necə yoxlasınlar? Təsəvvür edirsiniz, nə boyda əməliyyat idi və çox güman ki, məhv olma təhlükəsi qabağında ruslar məcbur oldu bagajniki açsınlar və oradan silah çıxsın. Silah çıxmasaydı, yəqin ki, böyük bir qalmaqal olacaq. Amma biz də çox da ağartmadıq bu məsələni. Ruslar da heç bir cavab vermədi. Aydındır ki, adi aşağı səviyyəli korrupsiyon bir məsələdir. Pul götürüb, silahı aparıb. Amma fakt faktdır da, deməli, pulla məsələni həll etmək olursa, pulla minə yaxın minanı gətirib basdırmaq olmur. O deməli hardansa yuxarıdan qərar verilməlidir. İndi hal-hazırda və yəqin ki, üçüncü ən vacib faktor odur ki, sülh məramların adı qalıb. Real sülh məramlı döyüş qabiliyyətli desant hərbiçiləri Ukraynada məhv olunub. Hal-hazırda sülh məramlı adı altında Laçın Qarabağda yerləşən Rus ordusunun 18-19 yaşlı şeylərdir, çağırışçılardır. Təzə çağırışdan gələn belə deyildi, cücə kimi əskərlərdir. Onların müqavimət göstərməyə nə təcrübəsi var, nə imkanları var. Ona görə baxaq nə baş verəcək. Proseslər maraqlı, təhlükəli, mühüm proseslər gedir.